May 26-da Beynəlxalq Türk Mədəniyyəti və İrsifondunda Böyük İpək Yolu və Türk Dünyası adlı beynəlxalq elmi konfrans eyni zamanda təşkilatın təşəbbüsü və dəstəyi ilə ingilis və rus dillərində işıq gözü görmüş Azərbaycan İpək Yolu üzərində kitablarının təqdimat mərasimi keçirilib. Kitabın nəşri Fond tərəfindən həyata keçirilən Türk dili dövlətlər Böyük İpək yolu üzərində adlı geniş miqyaslı beynəlxalq layihənin ilkin hissəsidir. Tədbirdə fonda üzv və müşahidəçi ölkələrin səfirləri, elm xadimləri, alimlər iştirak ediblər. Tədbiri beynəlxalq Türk mədəniyyəti və irsi fondunun prezidenti Günay Əfəndiyeva giriş sözü ilə açaraq konfransın Türk dünyası üçün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıb, qarşıda dayanan məsələlərdən danışıb. Konfransda türkdili dövlətlər arasında münasibətlərin gücləndirilməsində və türkdili xalqların tarixi, mədəni irsinin, adət-ənənələrinin tanıtılmasında Böyük İpək Yolunun rolu mövzusunda müzakirələr aparılıb. Konfrans pandemiya şəraitinə uyğun olaraq keçirilib.